qonaqla davam edəcək hazırda bu bölümü. Və onun da gəlişi təsadüfi deyil. Proqramımızın əvvəlində anons etmişdik. O da sözümüzdən çıxmadı, gəldi. Artıq iş başındadır. Bir qədər sizi arayacaq işinizdən. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Rəngarəng, bir-birindən dəyərli. O qədər gözəl əl işləriniz var ki, Nərmin xanım. Buyurun, xanım, xoş gəlmişsiniz. Xoş gördük, sabahınız xeyir olsun. Başlayayım şey. Maraqlıdır, ötən dəfəkindən fərqlidir. Aha, keçən dəfə əslində daha böyük işlər idi, bu dəfə daha kiçik. Həm... Kiçik hazırlamaq bir o qədər də asan deyil. Bəli, kiçik incəlik... işlərin nazı daha çox olur. Əlbəttə, daha incəlik tələb eləyir. Çox maraqlıdır, heç bunu çox, deyərsiniz, yəni insan əli ilə sanki... xüsusi bir aparatla, bəli, qurğu ilə hazırlanıb. Toplamış. Amma bunları siz öz əlinizdə hazırlırsa. Bax, hansı sehirli alətdir ki, bu sehirli əllərə düşəndə bu cür nəticə əlsəyə gəlir? Ümumiyyətlə, keçən dəfə də daha qısa məlumat vermişdim panç haqqında. Panç naxışı... İndi ətraflı danışın. Aha, inşallah. Deməli, panç elə bir naxış növüdür ki, xüsusi parça üzərində, xüsusi iynəsi ilə 3D effekti yaradan bir naxış texnikasıdır. Deməli, deyə bilər ki, bu yeni bir üsuldur. Bəli, son zamanlar daha çox, belə deyək də, daha çox, yəni ki, panç naxışı çox məşhurdur. Mənim diqqətimi çəkdi və həvəs yaratdı məndə. Mən də artıq bir ilə yaxındır ki... Narahat olmayın bu qabdan, onu biz bu tərəfə qoyaq. Əmin əlçilərinizi daha yaxşı getirəbilirsiniz. Bir ilə yaxındır ki, artıq bu işlə məşğulam. Neçə ili dediniz? Bir ilə yaxındır. Bir il, amma elə təsəvvür yaranır ki, sanki uzun illərdir. Çox həvəsim var, ümumiyyətlə, uşaqlıqdan sapa çox həvəsim var, toxuma işinə çox həvəsim var. Ona görə də mənə çox asan oldu. Yəni ki, görən kimi düşündüm ki, bunu sınamalıyam. Uşaqlıqda mənim də həvəsim var idi, Nərmin xan. Yəqin ki, bütün qız uşaqlarında bəli belə bir xüsusiyyət olur. Ən çox da məktəbdə ki, müəlliməm, yəni ki, çox gözəl müəllimə idi. O deyilərə ipə sapa yatmayan uşaqlar, deməli, onlara diqqət eləmək lazımdır və kənarlaşdırmaq gərəkdir var bu işlə. Əslində zamanla anam icazə vermirdi də ki, dərslərindən yayınma, yəni evdə zamanla toxuyurdum elə. Gizdin gizlə toxuyurdum. Yəni ki, o həvəsimi öldürmədim. İndi ananız nə deyir? Anam həyatda deyil indi. Ay, məkanə cənnət. Amma görsə yəqin ki, sizdə. Əlbəttə, təbii ki. Və Nərmin xanımın əl işlərinə gəldikdə isə onlar hər biri dəyərlidir. Gözəldir, amma mən bu işi xüsusilə vurgulamaq istəyirəm. Çünki burada bizim yaratıqlarımızdan biri olan Azərbaycan bayrağı var ki, siz bu işə başlamışsınız. Amma bu gün səhər çağını tamamlayacaqsınız. Çox gözəl bir addımdır. Buyurun. Həm də biz... Maralı ideyədə. Bəli. Fikirləşdim ki, biz bir millət, iki dövlətik. Fikirləşdim ki, necə bir şey... Bunun yarısı Türkiyə bayrağıdır. Yarısı Azərbaycan. Tamamlayacağım bunu burada tamamlamaq için. Çox gözəl düşünmüşsünüz. Çox incə düşünmüşsünüz. İnşallah ki, qəşəng olar. Artıq biz konturlarını görürük, qəşəng də görürük. İdeya o qədər gözəldir ki, və təbii ki, reallaşanda daha da gözəl olacaq. Yəni, bir kökdən gəldiyimizi fikirləşdim və belə bir şey düşündüm. Bəli, soyumuz Türk kökü və beləcə ağacın... İki yanı, bir tərəfi Azərbaycan bayrağı, Türkiyə bayrağı. Çox gözəl. Gəl elə siz danışdıqca, həm də işləyək, baxaq ki, bu texnika necə həyata keçirir. Amma bu panç naxışı deyil, bu normal iynə, normalda biz buna qıyıq deyirik. Bəlkə daha incə iynələr də var, amma saplar qalın olduğu üçün mən bu iynədən istifadə edirəm. Yəni, bu panç naxışı deyil, bu iynə ilə işləmişəm. Bəs panç naxışından bir nümunə var burada. Burada gördüyünüz hər bir şey, bəli. Keçən dəfə də bu əl işlərimi gətirmişdim. Bunu özüm, yəni ki, bu ərəb hərfləridir. Nun və mim hərfi, yəni ki, öz baş hərfimlə yoldaşım baş hərfi evdə bir... Ay, nə gözəl. Maraqlı görünsün deyə, bəli. Adı lazım deyil, baş hərfi biz. Və belə bir broşlar, daha çox belə broşlar, yəni sifariş götürürəm uşaqlar üçün. Onu saç üçün də sifariş, saç aksesuarı üçün də sifariş etmək olar. Bəli, saç aksesuarı da uşaqlar üçün. Bəli. Görsünüz, ideyalar tükənmir, Nərmin xanımda. Məsələn, bunlar sırf izləyicilərin istəyi ilə hazırlanıb, onların yəni ki, zövqü ilə hazırlanıb. Niyə tələsi, hara tələsirsiniz? Biz elə təzə başlamışıq, aramla nümayiş etdirir. Bu panç nümunəsidir, amma biz bugün qıyıqla, düz dedim, qıyıqla bir iş hazırlayacaq. Bu işi tamam qıyıq, inşallah. Belə. Başlayaq. Aha, başlayaq. Yəni ki, normal iynəni saplayırıq. Dayam həmişə deyərdi ki, Emil, gəl, sən gözün itidir, sən sapla mənim üçün. Amma indi görürəm ki, o deyil. Əslində, bu iynə rahat iynədir, çox böyük iynə olur. Yox, bunu saplaya bilərəm. Bəli. Siz tələsməyin, siz aramla davam edin, biz də işimizi davam edək. İndi kimi ünsiyyət və bacarıq vasitəsilə nümayiş etdirir. Kimi isə sakitcə əl işləri ilə incə və təkrarsız nümunələr yaradaraq
Onları indi bizə və tamaşaçılara göstərməyə yəqin ki hazırdır. Nərmin xanım. Xeyli irəliləyiş var. Bəli. Artıq işini yavaş-yavaş yekunlaşdırmalıdır, amma hələ ki zamanımız var. Narahat olmayın, siz davam edə bilərsiniz. Amma elə indidən görünür ki, necə gözəl, necə möhtəşəm iş alınır. Axı necə nəticə bu cür gözəl olmasın? Burada iki qardaş dövlətin, Azərbaycanımızın və Türkiyənin bayraqları yer alacaq. Yeri gəlmişkən elə bugün türk qonaqlarımız da olacaq. Siz necə gözəl, incə, zərif düşünmüsünüz Nərmin xanım. Siz işinizə davam edirsiniz. Ömür boyu bu birlik və bərabərlik davam edəcək. Elə bu əl işində bu yazı öz əksini tapdığı kimi. Təşrif buyuran sənətkar da Nərmin xanım artıq demək olar ki, dediyi o əl işini tamamlamaq üzrədir, iş gedir. Doğru düşünürük Nərmin xanım? Mürəkkəbdir, çətindir. Bir-bir həmin o muncuqları sıx şəkildə toxunmalıdır, düzdür. Bax, burada bu boşluqlar dolacaq mı bunlar? Aha, çatdırsam dolduracağım, çatdırmasam da. Vaxtımız var hələ. Mən əminəm ki, hələ vaxt da qalacaq. Və nə gözəl ki, Emir, bizim Türkiyə ilə Azərbaycan arasında dostluq və qardaşlıq münasibətlərimiz bu cür sənət nümunələrini, yəni hər bir insanın qəlbində yaşır, elə deyilmi? Təkcə dövlət səviyyəsində deyil. Yəni, vətəndaş olaraq hər birimizin qəlbində yaşır və hər kəs də öz işində, rəssam olsun, istər yaradıcı insanlar, istər müğənni olsun, əlsinə gələn hər bir əsərdə, bəli, biz bunu görür və bu bizi çox sevindirir. Necə ki, elə bugün bizim gənc sənətkarımız Nərmin xanım da Azərbaycan və Türkiyə qardaşlıq və dostluğunu öz əl işində bax bu cür belə deyə, əbədiləşdirir. Bir ağac, ağacın kökü nə deməkdir? Təbii ki, bizim türk kökündən, türk soyundan olmağımız deməkdir. Daha sonra isə ağac böyüyür, şaxələnir. Bir tərəfi Azərbaycan bayrağı, digər tərəfi isə Türkiyə bayrağı. Mən də oradan ideyaya vuruldum. Qəşəng bir ideyadır, özü də ki, kreativ. Və biz şübhəsiz sizə bu imkanı yaradacaq ki, Nərmin xanım, siz davam edəsiniz işinizi. Nərmin Təhlətli. Bəli, vaxtında gəlmişik. Öz işini yekunlaşdırıb, bir balaca burada bayraq biraz daha hündür olmalıydı, yüksək bu hissəsi qalıb. Boşluqlar qaldı sadəcə. Siz onları dolduracaqsınız. Əminik, şübhəsiz canlı telə efirdə səhər tezdən bütün bunları ərsəyə gətirmək böyük hünər və bacarıq tələb edir. Amma sizdə bu istedad və qabiliyyət var. Gəlin, nümayiş etdirək. Baxın, nəticəmiz budur. Azərbaycan bayrağı və Türk bayrağı birlikdə. Daim yüksəklərdə, daim zirvələrdə olsun. Fəxr edirik Azərbaycanlı olmağımızla və bu cür sənətkarlarımızla fəxr edirik ki, hər zaman bizim bayrağımızı, milli atributlarımızı öz əl işlərində yaşadılar. Sizin yaradıcılığınıza daha böyük sevinç diləyirik. Biz minnətdarlığımızı bildiririk. Çox sağ olun ki, vaxt ayırıb studiyamıza gəldiniz. Siz sağ olun. Yenidən görüşmək ümidi ilə. İnşallah, sağ olun.